Allah bak bak öldürürler. Bak gaziler bakın hamısı bak bak bakın. Gazileri öldürürler. Gaziler bak bakın. 17'de bak bak bu vaziyete salınlar. Hamısı bak bakın. Bak bak dur oradaki izlenenler. Bak bak. Bu görüntülər bir neçə gün öncə Azərenerji işçiləri tərəfindən Dərnəgüldəki torpaq sahələrindən çıxarıldıqları üçün yolu kəsən qazilərə aiddir. Hadisə bugün baş verib. Qazilərdən birinin kanalımıza verdiyi müsahibəyə görə 17-ci polis bölməsinin əməkdaşları tərəfindən fiziki şiddətə məruz qalıblar. Təfərrüatlar videoda. Bax, Əhmədov bu 17-də bir bizi əməlli başlı təzik göstərdilər. Ölümcül vəziyyətə saldılar bizi. 5-6 nəfər mən gördüm ki, ölüb. Qalan 5 saliyə araqlar. İndi ayrılmışam burada. Əməlli başlı bizi əsir götürmüşdülər. Vəziyyət çox pis. İğnələri vurdular. İndi çıxmışam oradan. Qazi qardaşlarımla gəldik. O birisilər hərəmizi bir yerə aparırlar. Çox qazi bölmənin içindədir. 17-yə salmışdılar. 30-dan çox qazi idik. Kim döyülüb, necə döyülüb, hamısı var. Ordu yerdiklər. Duxları çatırdı. Əbrailə yerdərdilər, həmin polislər. İndi durub torpaq alanların üstünə gəlirlər. Kişisiz qıraç səsi eşidəndə qaçıb padvala girənlərdir hamısı. İndi kişilikdən də alışırlar. Şəhidlərin plakatında salıblar hamısını yerə, bayrağı da tutulduqlar yerə. Bu da bak bayrağa görə can verdik. Bak bayrağı da həmin o polis dediyiz. Bak bayrağı da qırıb salıblar yerə. Bu da ədalət. Anışanda kişilikdən da anışırlar. Haradadır bu kişilikdən da anışanlar? Bak bayrağı götürüb. Küçələrə düşənlər, hanı? Vəziyyəti ağırlaşan qazilər 5 nömrəli şəhər klinik xəstəxanasına yerləşdirilib. Sən özgə al, sən gözlə, sən əsəbləşmə, sən al. Yaxşı, sus. Ruslan, qurban al sən çıxır. Ruslan, qed edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.